Sürətli keçək. Dal nəyi üstündən sürətli keçək? Spring bilirəm, amma mən paraleldə nədir? Fingerprint və s. qoşmalıyam da, düzdür? Spring-in içində fingerprint varmı, yoxsa yox? Neyirik? Girik Google-da axtarırıq. Dokumentasiyalar tapırıq. Dokumentasiyalardan əlavə, belə deyim də, video dərsliklər ola bilər. GitLab və yaxud da GitHub repositorilər ola bilər ki, nümunələrə baxaq. Və yaxud da Stack Overflow mənə ən sevimli, belə deyim də, saytlarından biridir ki, hansı ki, girirəm bura, başlayıram neynəməyə, araşdırmaya etməyə də ki, bundan qabaq insanlar neyləyib, nə iş görüb. Məsəl üçün, bu arada təkcə Spring ilə, Spring Boot ilə iş düzəlmir. Spring Boot ana texnologiyadır. Yəni təsəvvür edin, siz bir dənə adam düzəltmək istəyirsiniz, düzdür? Adamı düzəltmək üçün sizə əsas nəyə ehtiyac var? Adamı düzəltmək üçün sizin ehtiyacınız var əsas adamın skeletini hazırlamağa da, düzdür? Sonra onun, yəni təkcə mən skelet hazırlayıb adam düzəltdim deyə bilmərəm ki, düzdür? Bunun adama oxşaması üçün ana texnologiyası sümüydü. Düzdür? Sonra onun nə bilim dərisinin rəngi, saçının rəngi, gözünün rəngi, saçı və s. bunlar köməkçi texnologiyalardır. Bir proqram da doğulanda belə bir necə deyim şey olur, rəngarəngli olur. JavaSpring ana texnologiya biz özümüz indi öyrəndik. Ya mən sizə deyirəm JavaSpring. Kursda siz bilsin JavaSpring öyrənəcəksiniz. Onun framework əlavə belə deyim də texnologiyaları, o rəngarənglərini öyrənəcəksiniz. GitLab öyrənəcəksiniz. Docker'ın belə deyim də belə necə deyim içərisində olan funksionallıqları öyrənəcəksiniz. Bununla paraleldə Postgre, Postgre'nin soketlərlə işləmə, soket IO və s. öyrənmə. Sonra orada proyekt yazacaq. Görəcəksiniz Spring-ə biz üçüncü tərəf kitabxanaları qoşuruq. Üçüncü tərəf belə deyim paketləri qoşuruq və s. İndi proyekt seçdiyimiz proyekt nasıl ola bilər? Məsələn, elə proyekt ola bilər ki, mən adətən əksər halda işləyəndə özümə aid olan proyektləri tələbələr real proyekt kimi tələbələrə işlədirəm. Öz deyirəm ki, okey, gəlin bunu işləyək uşaqlar. Göstərirəm ki, tamam bunu götürdük, bura qoyduq. Bunu məsələn gətirəm, hazır fingerprinti qoşuram kompüterə. Deyirəm bizim bir dənə fingerprintimiz var, budur. Gəlin bundan dataları çıxardaq. Barmaq izi vuranda mənim proqramıma desin ki, A şəxsi Əli sistemə girdi. Əli sistemdən çıxdı və s. Və yaxud da üz-üzəyə və yaxud da başqa indi işdən nə olsa da, yəni həmin cariyəndə əlimə nə gəlsə. Burada biz alternativ texnologiyalar qoşuruq. Və məhz mənim sizdə dərslərə giriş eləyərkən dediklərim var. Gedin araşdırın, bunu özünüz tapın, bu mövzunu araşdırın, mənə danışın. Bunu deməkdə məqsədim budur ki, siz özünüz araşdırma eləyə bilərsiniz. Yəni işləyəcəyiniz şey, yəni iş saatı 8 saatdır da. Bu 8 saatın siz cəmi belə deyim də 4 saatını kod yazacaqsınız. Yerdə qalan 4 saatını əksər halda araşdırma ilə məşğul olacaqsınız. Ona görə bu saytlar bir çox saytlar. Onlardan biri Stack Overflow-dur, GitLab-dır, Medium-dur. Bunlar şey sizə belə deyim də tanış olmalıdır. Yəni girən kimi, məsələn mən girən kimi burada ki, sırazı gör fikir verdiniz, bilmirəm, verdik yəni. Sırazı aşağıya scroll edelim ki, görün burada kod harda var. Bilirsiniz, və yaxud da sxemarda var. Baxın, çox mükəmməl sxemi var da bunun. Yəni bunu bir də əsas dokumentasiyaları oxumağa. Məsələn, biometrik modul SDK-sı. Baxın, əsas dokumentasiyasını oxumağı bacarın bunun. Yəni məsələn bu şeydir, Linux üçün, Android üçün və s. verir. İndi içinə girmək lazımdır. Bir də cihazların üstündə hazır kitablar gəlir, onu oxumaq vərdişi yaratmaq lazımdır özünüzdə. Yəni bu formada araşdırma eləyir, artıq bir müddət sonra dostlaşırsınız bu Google-la deyək də və nəticədə nə olur? Çox yaxşı nəticə əldə edə bilirsiniz ki, progress əldə edirsiniz və proyekt yığanda və yaxud da hər hansı bir alqoritm işləyəndə heç bir problemlə qarşılaşmadan onu həll edə bilirsiniz. Amma təkcə Spring ilə biz proqram düzəldəcəyik, bir dənə full proyekti düzəldəcəyik deyə bir şey yoxdur. O proyekt sadəcə belə deyim də, yəni günümüzdə inteqrasiyalar deyilən bir şey var. Yəni inteqrasiyalar etməyəcəksiniz, o sadəcə çat ola bilər, nə bilim, ancaq web proyektlər ola bilər də. Hə, var belə proyektlər, bəli, mövcuddur və bu arada çoxunluqlu da təşkil eləyir bu. Amma ekstrem halda sizi digərlərindən ayıran tərəfiniz həmin o inteqrasiyalarda etmək, üçüncü tərəf kitabxanaları işlətməyi bacarmağınızdır. Aydındır? Səsim gəlir mi? Bəli, mənim aydın. Bəli, müəllim, elə maraqlı tərəfi buydu, aydındır. Okey, əla. Deməli belə. İndi nə edirik? Keçək indi dərsimizə. Dərs belə deyim, if else ilə bağlı sualımız düşünürəm ki, yoxdur.
Turner operatoruna bağlı orada suallar var idi. If else-nə bağlı mənim bir dənə maraqlı sualım var idi. Bilmirəm onu həll eləyə bilibsiz yoxsa yox. Bunu bağlayayım sizin qrupun dərsini açım. Buradan. Tamam. Mənim sizə bir dənə sualım var idi. Bilmirəm onu yazıbsınız yoxsa yox. Deməli, nə idi? Sual buydu da dərs və yaxud da sual nöqtə cava. Sual buydu. Mənim istifadəçim mənə bir dənə dəyişən bir dənə element daxil edir, daha doğrusu. Yəni input verir mənə. İstənilən bir simvolu. Okey. Bir də verə bilər. A da verə bilər, nöqtə də verə bilər. İstənilən bir simvol daxil eləyir. Mən bunun rəqəm mi, hərf mi, yoxsa xüsusi simvol olduğunu təyin etməliyəm. Bu məsələni yaza bilmişdiniz mi? Yazmıştım Aha. Necə bir yol izləmişsən orada? Kompüter üstündədir. Kompüterdən yazdım. Bəli göstərə üstünde. bilərsən. Bəli üstünde. Bəli koşa bilərim. Problem yok. Zəhmət olmasa. Çünki bu məsələ mənim üçün çox vacibdir. Yəni orada digər məsələlər var. Onları həll edə biləcəyimizi bilirəm. Amma bu məsələyi necə həll edə bilməz istəmirəm. Ha, bu arada necə həll edibsiz o mənim üçün maraqlıdır. Ekran paylaşım müəllim siz qəbul edin bir nəzər Hayır. mütəxəssis. Bu kursda nəyə basın? Mən interest client-a diyorsun. Bir dənə Burada baxıb görün ekranım gəlir. Zoom ekran. Bəli, Zoom geldi. İndi koda Tamam. gir. İndi belə bir şey Əli, bəs edəm. sən yazmışsan Əli. Xeyr mən. Tamam. Bir dənə Fuad'a baxaq. Bir dəqiqə müəllim zəhmət olmasa biraz açılmağı çəkir. Tamam. Görürsə bir adı mən Bildim bildim. hamısında Narahat olma. İhtiyacı yoxdur. Sən o kodu göstər. kodda budur. Deməli, char adında dəyişən yaratdım. Və orada input, belə deyim ki, next char diye bir şey yoxdur. Yəni next int, next double var, next var, amma next char yoxdur da. Onu almaq üçün input next qəbul edəm, string formatını qəbul edəm birinci. Sonra char da onun sıfırıncı indeksini alıram. Yəni mən orada ilk hərfdə qəbul etsəm, nə bilim, uzun sözdə qəbul etsəm, onsuz yekunda ilk hərf olacaq da. Mənə lazım. Sonra Doğru. TH-i qəbul edirəm. Ondan sonra da if-else if-lərin içinə düşürəm. Bu düzdür, qismən aydın oldu, amma tam aydın olmadı. Əslində aydın olub, sadəcə keçəndə də yəqin rahat, dəqiq mənimsəyirəm. Çar xarakter, çox güman ki, çar özü xarakter sinifindən miras alır. Mənə gəlir, yəni Bəli, o sınıf. yuxarıda insert olunmayıb. Baxaq. Yox, Ən insert nəyə yuxarı. düşünür? Ən yuxarı gedir. Yox, eləməmişəm deyirsən. Yox, eləməmişəm. Heç nə ehtiyac Tamam. olmayıb. Tamam, okey. Dərran elə. Ha. Hə, Və kəhər. karakter Okey, tamam. Buyur. Karakter sinifində də, yəni karakter obyektində də isdigit var, isletter var. Yəni ki, bir hərf olduğunu, bir rəqəm olduğunu öyrənir. Əgər bu rəqəmdirsə, onsuz da rəqəm yazacaq, hərf yazacaq, yoxsa xüsus xarakter. Yəni ya rəqəmdir, ya hərfdir, xüsus xarakter düşürür. Üçüncü də. Dediyim kimi, burada da funksiyanın içində də həmin bu qəbul etdiyim çar dəyişəni atıram. Siz ondan da həll olur. Məsələ düzgün cavab qaytaracaq, amma bu cavabı qəbul eləmirəm. Biraz daha fikirləş. Bir şey deyim. Şeydir. Hazır kitabxana istifadə etmədən. Məsələni çətinləşdirirəm biraz daha. Hazır kitabxana. Bax, bu kitabxanadır. Bax, nədir? Klasın içindən statik bir metodun var. Çağırmısan. İçərisində CH-i götürmüsən və cavab qaytarır. Mənə bunu proyektlərdə işlədərsən. Demirəm, amma işlətmə. Okey. Tamam. Amma mənə bu dəqiqə sənin alıqa məsələni bu funksiyanı səndən mən özüm istəyirəm elə bir. Bildin necə? Yəni sadəcə olaraq Tamam. funksiyalara da keçməmişik metodlarda. İstəyirəm ki, daxil edəsən, alternativ bir solution taparaq bunu həll edəsən. Mən sizə Əs növbəti dərsə qədər də vaxt vermək istəyirəm. Ha, heç bir şey. Onda 50 də var da. Mən indi desəm də heç bəlkə də düz olarsa olar. Bu da Aha. fikirsən. Belə Anladım. deyim, şeydir, istəsə cavabı da deyə bilərəm, amma burada çox belə deyim də şeydir. Biraz məsələyə geniş rakursdan baxsanız əslində, yəni
Ki bu mövzunu keçmişik. Göstərəndə də, belə deyim də, məsələn həllin deyəndə də o qədər bəsit olduğunu görəcəksiniz siz məsələnin həllini. Sadəcə if else-dən sözü, yəni is digit qoymuşsunuz, is letter qoymuşsunuz. Bunun arxasında duran məntiq. Bu hazırdır, düzdür. Char özü karakter sinifindən referans alır. Is digit onun içində bir statik metoddur. CH ötürmüsən onun içərisində. O sənə deyir ki, bu rəqəmdir, yoxsa o, belə deyim də, hərfdir, yoxsa əks halda da simvol da düzdür. Bunu eləyir bu. Amma məsələ nədir? Bunu özün necə yaza bilərsən? Okey. Mən bir tane şey deyim. Buyur. Mən daxil olan her neyse məsəl üçün bir tane şərtimdə verə bilərəm ki, mən hər hansı bir rəqəm deyə bilərəm. Ona ya bərabərdir ya böyüdürsə, deməli bu rəqəmdir. Birində hərfə bərabərdir, birində de hər heç bir deyilsə xüsus xarakterdir. Belə bir şey yazmaq olar, düzgün olar. Böyük olmaz səncə ba elə 28 dənə hərf var düzdür. Sonra şey var 9 dənə şey var 10 dənə rəqəm var. Bir də ki bir 10-12 dənə də şey var da xüsusi simvollarda nöqtə, vergül falan. Bunların hamısını tanıdacaqsan mı sistemi? Yox, hayır. Rəqəmdə düzgün gəlir ama öbürlərində yox. Bəli, düz. Hərfləri necə tanıdı? Onda bir-bir yoxlayasın. A-dır mı? Özdə sonra bir də böyük A-dır mı? Kiçik A. Elə 56 dənə elə bu eləyir. Ha, Twist şimdi. Soğuk. 56 dənə if yazsan elə. Ya da ki or qoyursan. Tamam. Bunun üstündə biraz fikirləşin. Növbəti səfər amma yadımdan çıxsa bunu mütləq mənə deyin. Oldu? Onda tapşırıqları ikinci günə Bu aparacaqlar. tapşırıqları həll edilsə göndərin. Bu arada tapşırıqlar verəndə məcbur deyil o növbət dərsə bitsin. Şeydir, nə qədər yaza bilirsiniz yazın. Bu, hələ bu tapşırıqlar gedəcək sona qədər. Mən tapşırıqlar bitəndə bir dənə mənə belə update eləyəcəm onu. Bitdi, update eləyəcəm. Aydın da. Aydın, mən atdığım hissədə 25'e kadar da ardı vərəqləri falan onlardan inşallah təzim. Qalanını da həll eləyəcək. Bu arada keçmədiyimiz mövzu olanda şey eləmeyin. Necə deyim? Onu yazmayın. Bu arada algoritmlərdə qızıl qayda deyin. Heç istifadə etməyin demirəm. Amma maksimum dərəcədə hazır metodlardan qaçın. Məsələn, bu hazır metod çıxıb, özünüzə sual verin. Bunu necə özüm yaza bilərəm? Okey? Yəni, o nəticə olaraq da onu kimsə yazıb da, düzdür. İndi məsəl üçün, desəs kosinusu hesablayanı necə özüm yaza bilərəm? Deyərəm ki, heç özünüzü yormayın da. Yəni, bu yaza bilərsiniz, amma məsələn nədir? Onun içində dur o qədər riyazi düstur qoy falan, yəni bu hazır var. Amma məsələn nədir? Elə şeylər var ki, onların üstündən biz keçməliyik. Bildiniz necə? Yəni, proqramlaşdırmaya aid olan hissədə. Yəni, indi kosinus riyaziyyatdır da. Yəni, onu oturub, mən özüm belə bir dəqiqə kosinus yazmaq lazım. Birinci açacağım ki, kosinus vabşey nədir? Yəni məktəb dərsliyi buna kifayət eləmir də. Sən o next etaba keçməlisən. Ben. Aydındır? Çünki orada xüsusi hallar var və s. Fat, tapşırıq doğrudur. Gəbel eləyə. 50% qəbul edirəm. 50% olaraq da digər variantını tap. Hazır kitabxanı istifadə etmədən. Tamam? Oldu. Okay. Tamam. Bundan sonraki tapşırıqlarda da bu qaydamızı tətbiq edək. Okay. Oldu. Tamam. İndi keçək. Gəlin keçək dərsimizə. Növbət dərsimizə. Çox maraqlı və eyni zamanda da çox belə deyim də sadə dərslərdən biridir. Seçim operatorları switch case. Eyni zamanda şeydə bu digər dillərdə də var. Nədir o? Bir When. nasıl bir iflas kesmişti? If else, bəli. If else və turner operatoru. Ötəfə. Aynen. Düzdür. Okey. İndi nə edirəm? Public. Static void main yazdım. Switch case çox bəsitdir. Məsələn, ona görə mən sürətli keçəcəm. Hətta görüm bacarsaq nə qədər belə deyim də keçə bilirəmsə bu fundamental mövzuları keçəcəm. Okey, bitirəcəm də. Yəni tez bitirim ki tapşırıqları gələ daha advanced səviyyəyə çataq. Əgər yorulsaz və yaxud da çox olsa deyin mənə. Oldu? Deməli switch case bu cür işləyir. Bir dənə seçim etmək üçün switch. Burada seçim edəcəyimiz dəyişən. Bəli, zəhmət olmasa sadəcə ekranda bir ölçü böyütsəz olar. Biraz çox burada hər söhbət edir. Okay. Tamam. Baxın, switch yazdım. Sonra blok koyuram. Blok yazandan sonra bunun içine bir tane dəyişən yazarım. Görürsünüz. Bu dəyişənin qiymətləri üzerinden seçim etmək için. Sonra yazıram case. Ve case'den sonra değer 1.
İki nöqtə qoyuram. İki nöqtədən sonra blok da aça bilərəm. Bu arada açmaya da bilərəm. O blok açıram aydınlıq olması üçün. Bura prosedurlarımı yazıram. Prosedurlar. Ve en sona da ben break yazıram. Okey. Sonra bu case 1'di. Sonra case 2 olur. Sonra prosedurlar. Yine break. Sonra case 3 olur. Eyni qayda ilə yazılır və bu case-lər next, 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 next irəliyə gedir. Okey. Bir də ən sonda nə olur? Deməli, bu case-lərin heç biri ödənmədiyi hal var. Biz ona bir də nə deyirik? Default. İki nöqtə qoyuruq və bura default alırıq. Case Elə bir else ekvivalentdir də bu. Nə deyirik? Prosedurlar və sonu da break. Okey. Yəni məntiq olaraq belə deyim də, sintaks olaraq bizim switch case-imiz bu gün bu cürdür. Switch dəyişən, sonra case birinci seçim, o birinci seçimə uyğun olan prosedurlar, ikinci seçim, ikinci seçimə olan prosedurlar, üçüncü seçim, üçüncü seçimə uyğun olan prosedurlar. Bunun necə deyim düsturu. İndi keçək bunu bir dənə nümunə üzərindən izah edək. Çox bəsit bir dənə nümunə eləyəcəm. Deməli gəlirəm. İstifadəçidən bir dənə rəqəm daxil etməsini istəyirəm. Bir dənə rəqəm yox. Birdən dördə qədər rəqəm daxil etməsini istəyirəm. Birdirsə fəsilləri göstərəcək. Yazdır. İkidirsə yaydır. Üçdürsə payızdır. Dörddürsə qışdır. Okey. Tamam. Belə bir necə deyim, proqram yazmaq istəyirəm. İlk olaraq nə edirəm? İstifadəçi dəyişən daxil eləyəcəyi üçün nə edirəm? Skaneri insert edirəm. Bu arada mən sizə mövzu vermişdim. Skanerlə bağlı araşdırdınız onu. O Və next məsələsi mənim. problemi çıxırdı. Next-də integer qoyurduq və s. Bəli. Yəni siz danışdığınız kimi belə qavradım. Ondan sonra belə əlavə bir şey tapa bilmədim. Bat, mən əslində məqalə göndərmişdim, oxumayıb sonda nə? Məqalə. Mənim başım alqoritma qarışdı, sonra da dediğim hadisə ona görə çatdıramadım daha ki, amma sual İkinci baxar. dəfə yadıma salın sürətli formada, onun üstündən bir dənə detallı, daha detallı keçim. Başımız qarışıq olur. Çox böyütməli, indi bir dənə də mövzu verdim araşdırmağa. Başımız bir də ona qarışıq olacaq, bunu unutacaq. Sona görə deyərəm, not alarsız oldu. Tamam. Çünki Oldu yaddan çıxar sonradan şey olar. Deməli bu belə in, sonra scanner, sistem in. Düzdür. Sonra nə deyirəm? Sout. Keçirəm bura. Yazıram ki 1, 4 arasında ya da ki belə deyirəm. Deyirəm seçim, ədəd seçim, fəsil seçim. Fəsil seçim. Və buradan gəlirəm, yapışdırıram bura. 2 nöqtə qoyuram bu formada. Tamam. Bu arada bunu da print elədim. Keçdim aşağıya. Hər hansı bir simvol daxil etməsini, yəni rəqəm daxil etməsini istəyirəm deyə. İnt, fəsil bərabərdir. Fəsil no qoyaq buna. Fəsil nömrəsi bərabərdir. İn nöqtə next int. Okey. İndi gəlin seçim eləyək. Switch avtomatik olaraq özü doldurur içərisini. Hətta belə eləyək. Özümüz dolduraq biz. Rahat formada. İn yox, in üzərindən yox, fəsil nömrəsi üzərindən seçim eləyəcəm. Sonra gəlirəm bura nə? Case. Əgər deyirəm 1-dirsə, blok açıram və blokun içərisini dolduracam birazdan. Break qoyuram və deyirəm ki, sound yaz fəslinə xoş gəldiniz. Okey. Yaz fəslinə xoş gəldiniz. Burada başqa əməliyyatlar olacaq, gələcəkdə. Məsələn, menyu seçimlərində və s. istifadə edəcək. Sadəcə indi sadə nümunə üzərindən gedirəm. Aydın mı? İkinci, üçüncü, dördüncü və iki, üç və dördüncü. Deməli deyirəm ki, iki yay fəsli, üç payız, payız fəsli 4, qış fəsli. Okey. Və
Burdunu yoxlayıram. Gəldim bura. Cavab nədir bu? Sual. Sual qoymuşam bu arada klasın adını. Dəyişmək də istəmədim. Enter. Deyir ki, fəsil seçin. 1 ilə 4 arasında. 1 seçirəm. Yaz fəslinə xoş geldiniz. Təkrar fəsil seçin. 2 seçirəm. Yay fəslinə xoş geldiniz. Sonra deyir 3 seçirəm. Payız. 4 seçirəm. Qış fəslinə xoş geldiniz. Aydın mı? Bu necə işləyir? Bu arada indi bitəcək. Necə işləməsin gəlin bir dənə yeni link göndərim. Oradan devam eləyək. Olar uşaqlar yarımçıq kalmasın. Tamam mı? Oldu. Okey. Tamam, bir şey deyip, demeli burada nedir? Bir tane seçim götürür. Seçim götürdükten sonra bakır birdirse, bu seçimin kıymeti birdirse bu blokun için icra edilir. İkidirse bu blokun için icra edilir. Üçdürse bu blokun için icra edilir. Dörddürse bu blokun için icra edilir. Burada mesela burada bir tane dikkat etmeli olduğumuz nokta breaklerdir. Niyə bu breakləri yazırıq və yaxud da breakləri yazmasaq nə olar? Və bir də əsas məsələ, mən bunu niyə if else-nə yazmıram? Götürüb switch case-nə yazıram. Budur. Heç bu sual yarandı mı mən bunu izah edəndə ki, elə bunu if-nə